Hava hörmətli izləyicilər, yenə aprel ayının 8-də işi davam edirik. Biz dedik ki, işimiz asan olacaq. Şulanqa əl atan kimi arpa əpbəyə kimi avılıb gedir. Rəqiba tərəfdər ki, şulanqı bir göstər, şulanqın vəziyyəti nətər. Dayağı qoysan üstünə bəs eləyər. Bizə şulanq amirində. Bizə şulanq satan, əlin tökülsün. Bu nə şulanq idi? Gətirdiyimiz görmədi. Burada qırıq quruq vardı. Onları caladıq. Bir calaq burada. 4 dənə calaq bu. 2-si o. 6. 1, 2, 3, 4, 5-i də burada. 11 calaq. 4 dənəsi də o yanda. 15 dənə calağımız var. Rəqib sənin belin itidi. Şılanqa toxunan kimi oradan qırılır gedir. İş bir yandan, soyuq da bir yandan. O qədər çox iş görməsək də, soyuq bizi incidir. Səhərə qədər qulundun ağrısından yata bilmir. Stik varsa at elə oradan birləşdirək. Üstün bastıraq, bir top şulanq bizə lazımdır. Vəli gör, neynirsin, əlimizi yığaq başımıza, boşdan, xərçdən, bir top da alaq. Bəzi yerləri bərpə eləyək. Bakıdan da şulanq söz veriblər, gələcək Sabunçu rayonundan. 4 aydı deyir ki, gəlmirsə gəlmir, neyini yəni? Dayı, su pulu istəmirlər. Su pulu verən var. Su pulu. Yox. Bu pulları yığaq bir topalaqda. Buralarda olmalıdır deyəsən, rəq. Salamat de, şulan qavulur. Təzik olan kimi partlayır. Görmədin şulanqın vəziyyətini. Özün tapdaladın axı. Gedin birinə mən tapdalayım. Anca şakıldı səsi gələcək. İki qarış qalıb buna təzədən. Yandırmağa yaxşıdır, yaxşı alışıqdır. Səhərlərdir belə pullarımızı əzib tökürük şəhərkən. Sağ olun, hörmətli izləyicilər, hələ işimiz çoxdur. Qalamaq qal. Yenə qırdın, hə? Rəqib elə eləyəsindən ki, bir azıya dəyib qayıtmalı olacaq. Nisiyyədə olsa bir top şulanq götürək orda. Qalmıyor. Ehtiyatla. O tərəfi qazma. Heç olmasa 5 gün geçsin də, gələn şamba yenə burada.